Thank you very much. Çok sağ olun. Hörmətli cənab baş direktor, hörmətli xoş məramlı səfirlər, xanımlar və cənablar. İlk öncə mən UNESCO-nun iqamətgahında illik ənənəvi toplantısında bütün həmkarları salamlamaq və bu tədbiri təşkil etdiyinə görə baş direktor cənab Koichiro Matsuraya minnətdarlığımı bildirmək istəyirəm. Mən eyni zamanda Qətərdə keçirilmiş tərəfdaşlığın qurulması və yeni yanaşmaların tətbiqi mövzusunda uğurlu regional konferans münasibəti ilə cənab Koichiro Matsuranı təbrik edirəm. Hamı üçün təhsil proqramı çərçivəsində yekun regional konferans Azərbaycanda 2008-ci ildə keçiriləcək. Bu fürsətdən istifadə edərək mən sizi həmin konferansda iştirak etməyə dəvət edirəm. Əminəm ki, Bakı konferansı hamı üçün təhsil proqramının həyata keçirilməsinə doğru atılmış əlavə uğurlu addım olacaqdır. Ötən ilin yadda qalan tədbirlərindən biri qeyri-maddi mədəni irsin qorunması haqqında konvensiyanı ratifikasiya etmiş ölkələrin Baş Assambleyasının birinci iclası oldu. Məmnunluqla sizə məlumat vermək istəyirəm ki, Azərbaycan həmin konvensiyanı bu ilin martında ratifikasiya etmişdir. Qeyri-maddi mədəni irs, mədəniyyətin ifadə olunmasının ən qədim formalarından biridir. Təbii ki, qeyri-maddi mədəni irsin saxlanılması və qorunması qarşımızda duran əsas məsələlərdəndir. Ötən il, Heydər Əliyev Fondunun fəaliyyətində çox məhsuldar il olmuşdur. Bugünə qədər bir sıra layihələr artıq başa çatdırılmışdır. Onlardan biri, məsələn, Yeniləşən Azərbaycan üçün Yeni Məktəblər layihəsi uğurla həyata keçirilir. Heydər Əliyev Fondu təhsil, elm, mədəniyyət, səhiyyə və ətraf mühitin qorunması sahələrində öz işini davam etdirmişdir. Mən bir neçə layihə haqqında əlavə məlumat vermək istəyirəm. Heydər Əliyev Fondu, Vaşington Elmlər Akademiyası və UNESCO orta əsrlər əlyazmalarında tibb elmi və əczaçılıq adlı ilk beynəlxalq konferansı təşkil etmişlər. Tibb elminə aid Azərbaycanda saxlanılan 3 nadir əlyazma ümumdünya qeydiyyatının yaddaşına salınmışdır. Həmin qeydiyyatda ümumi sayla 120 əlyazma öz əksini tapıb. Həmin əlyazmalar nəinki ayrı-ayrı dövlətlər, o cümlədən bütün bəşəriyyət üçün çox vacibdir. Bir çox ölkələrin tanınmış alimləri həmin konferansın içində iştirak etmiş və fondumuz həmin mühüm proqrama verdiyi dəstəyini davam etdirəcək. Heydər Əliyev Fondu memarlıq abidələrinin bərpasında fəal sürətdə iştirak edir. Ötən il ərzində biz Cavad Xanın məqbərəsi, Pir Həsən, Mövsüm Səlim və Həzrət Zeynab məscidləri kimi bir sıra tarixi və dini abidələri bərpa etmişik. Biz həmçinin ölkəmizin hüdudlarından kənarda yerləşən ümum bəşər mədəni abidələrin bərpasında da iştirak edirik. Bildiyiniz kimi, Versal Sarayı 1979-cu ildən etibarən ümumdünya irsin siyahısına salınmışdır. Sarayın parkında yerləşən bir neçə qədimi işlər vaxt və iqlim şəraitinin təsiri nəticəsində zədələnmişdir. Təqribən 15 abidə təcili sürətdə bərpa olunmalıdır. Fondumuz parkda 2 abidənin bərpası məqsədi ilə 2006-cı ilin avqustun 10-da müqavilə imzalamışdır. İşlər 2007-ci ilin iyulun 15-də başa çatdırılacaqdır. Ötən il ərzində Heydər Əliyev Fondu Azərbaycan muğamı kimi təkrar olunmaz fenomenə böyük dəstək vermişdir. Bu fürsətdən istifadə edərək mən bir sıra muğam layihələrinə verdiyi dəstəyinə görə UNESCO-ya öz minnətdarlığımı bildirir, bütün onların uğurla həyata keçirilməsi haqqında məlumat vermək istəyirəm. Beynəlxalq muğam mərkəzinin tikintisi davam edir. Baş direktor cənab Koichiro Matsura
həmin mərkəzin təməl atma mərasimində iştirak etmişdir. Və mən ümidvaram ki, o 2008-ci ilin yayında Muğam mərkəzinin açılış mərasimində də iştirak edəcək. Hazırda siz çox müasir memarlıq üslubunda işlənilmiş mərkəzi görürsünüz, lakin eyni zamanda binanın özü bizim milli musiqi alətlərinə bənzəyir. Biz Muğam gecələrini keçirməkdə davam edirik. İndi isə siz həmin konsertlərdən şəkilləri seyr edirsiniz. Biz eyni zamanda Muğam haqqında orta əsrlər traktatlarını çap etmişiz. Bugün biz sizə Muğama həsr edilmiş jurnalı nümayiş etdiririk. Burada həmin konsertlərin şəkillərini görürsünüz. Həmin jurnal bu istiqamətdə UNESCO-nun dəstəyi ilə Heydər Əliyev fondu tərəfindən görülmüş işlərdən bəhs edir. Yekunda mən Pakistanda qızlar məktəbinin tikintisi layihəsi haqqında bir neçə söz demək istəyirəm. Hazırda siz dəhşətli zəlzələnin nəticələrini və ölən ilə yaralanan insanlar barədə məlumatı görürsünüz. Yalnız zədə almış məktəblərin sayı 10 minə bərabərdir. Dağıntılar nəticəsində uşaqlar ya çöldə, ya da ki çadırlarda dərs keçməyə məcburdurlar. Lakin bu ağır şəraitlərə baxmayaraq, onlar təhsil almağı çox istəyirlər. Məhz bu səbəbdən Heydər Əliyev fondu yeni məktəbin tikintisi layihəsinə başlamışdır. Siz burada yenə də viran qalmış məktəbin fotolarını seyr edirsiniz. Bir sözlə, yeni məktəb yüksək standartlara cavab verəcək və bütün lazımi avadanlıqla təchiz olunacaqdır. Məktəbin ümumi sahəsi 2000 kvadrat metrdir. 500-dən çox şagird, çox müasir sinif otaqları, 2 laboratoriya, kitabxana, zal və idman meydançasına istifadə edəcək. İndi isə siz həmin məktəbin yeni gələcək görünüşünü görürsünüz. Tikintinin müddəti 12 ay olacaq. Biz həmin məktəbi 2008-ci ilin mart ayında açmağı planlaşdırırıq. Ümid edirəm ki, həmin layihə uşaqlara lazımi təhsil almaq imkanını yaradacaq və hamı üçün təhsil proqramının həyata keçirilməsində növbəti uğurlu addım olacaqdır. Yekun olaraq mən bütün xoşməramlı səfirlər adından tanınmış musiqiçi, həmkarımız, Mstislav Rostropoviçi 80 illiyi münasibəti ilə təbrik etmək istəyirəm. Mstislav Rostropoviç Azərbaycanın ən yüksək mükafatı Heydər Əliyev ordeni ilə təltif olunmuşdur. Əfsuslar ki, o bu görüşdə iştirak edə bilmədi. Mən ona möhkəm can sağlığı və uzun ömür arzulayıram. Diqqətinizə görə minnətdaram. Mən sizin hamınıza uğurlu və məhsullar İyi, evet, thank you.